son günlərdə Qarabağda separatçıların təxribatları çoxalıb. Gah mövcud olmayan parlamentdə uydurma işğal haqqında qanun müzakirəyə çıxarılır, gah təlimlər keçirilir, gah separatçılar güya əhalinin mümkün təxribatlardan mühafizəsi üçün çalışdıqları görüntüsü yaradırlar. Bütün bu təhdidlərin mövcud olması barədə və əhalinin hazırlanması ilə bağlı avanturalar erməni təbliğatına xidmət edir. ATƏT Minsk qrupunun Amerikalı sabiq həmsədri Richard Hoglan bildirib ki, digər suveren dövlətin ərazisində təlimlərin planlaşdırılması nəinki təxribat, həm də qanunsuz fəaliyyətdir. Amma Bakı ilə İrəvan arasında danışıqlar üçün hələ kifayət qədər vaxt var. Rusiya və ATƏT Minsk qrupu da öz rolunu oynaya bilər deyə o bildirib. Amerikalı ekspert Peter Tays'in sözlərinə görə isə erməni separatçıların Qarabağda Azərbaycanın suveren ərazisində planlaşdırdığı hərbi təlimlər Avropa təhlükəsizliyinə ciddi təhdiddir və Cənubi Qafqaz regionunun iqtisadi inkişafına birbaşa təsir göstərib. Rusiya artıq konkret tədbirlər görməli və Qarabağda hərbi manevrlərin keçirilməsinə yol verməməlidir. Rusiya Qarabağa silah tədarükünün azaldılması ilə bağlı qəti tədbirlər görməlidir. Hərbi təlimlərə diqqətin yönəldilməsi bir daha onu göstərir ki, Ermənistan müharibəni qızışdıran dövlətdir və o faktı da üzə çıxarır ki, İrəvan qonşu ölkələrlə münasibətdə şovinist siyasət yürüdü. Avropa İttifaqı və beynəlxalq təşkilatlar fəaliyyətə keçməli və Azərbaycan mədəniyyətinin tarixi mərkəzi olan Qarabağ regionundakı erməni faşistlərinə qarşı sanksiyalar tətbiq etməli təsdiq. Hadisələrin bu gedişatı yalnız iki tərəfə zərər vura bilər. Ermənistana və Rusiyanın sülh məramlı missiyasına. Xaosda batıb qalmış Ermənistan bu cür avanturalarla özünü daha da çıxılmaz vəziyyətə salır.